Salam aziz ve hürmetli izleyicilerimiz, dünyanın her yerinde size can sağlığı arz edirəm. Bilirsiniz ki, devleti Həsən Ruhanının devleti gələn ilin büdcəsini məclisə layihə ünvanında verib və məclisdə müxtəlif komisyonlarda, az cümlə Komisyonu İqtisadi Məclisdə bunu araşdırıb dəyərləndirirlər. Bu büdcəyə çoxlu karşınaslar, uzmanlar, iqtisadçılar intiqadlar eləyiblər və çoxu da dövlətə yaxın adamlar bunu bundan tərəfdarlıq eləyiblər və dövlətin büdcəsindən yana durublar. Amma bu məsələnin Güney Azərbaycana və bütün İrana təbiətən böyük təsiri olacaq və necə ki bu büdcə yazılıb, necə bu dərəmətlər qaynağı hardandı və hara xərclənəcək. Bunlar hamısı bizim gündəm məsələmizdirlər və yaşamımıza böyük təsir qoyacaqlar. Bu məsələni araşdırıb və dəyərləndirmək üçün bu proqramda çalışacağıq ki, o əlimizdə olan ittilata görə, amara görə bir para bu layihənin bəxşlərinə, bəndlərinə bir göz dolandıraq, görək ki, bu necə bizə bir təsvir verir gələn il. Amma öncəliklə icazə verin ki, görək büdcə nə mənədir, mən istəmirəm çox detaylı təriflərinə falan girəm, amma hər şeydən öncə bunun tərifini bilməliyik ki, büdcə nə mənədir. Büdcə iki bəxşi var, biri dərəmətdir, biri məxarizdir. Eyni bir xanivadə kimin ki, biz öz evimizdə məsələn deyirik ki, bu qədər hüquq alacaq, məsələn bu qədər bankdan sud alacaq, bu qədər icara alacaq filan. Və bir bəxşi də bizim təbiətən xərclərimizdir ki, bu qədər su pulu verəcəyik, bu qədər dava pulu, bu qədər çörək pulu belə. Bu da bizim məxaricimizdir. Dövlət də eyni bu məsələni fikirləşir və on gələn ildən bir pişbinlik əldə edir ki, dərəmətləri nə mənədir, xərcləri nə mənədir və bu büdcənin layihəsi olur ki, məclisə verir və məclis onu dəyərləndirir. Amma İranın büdcəsində həmişə bir dənə məsələ ki, var idi, şah zamanında var idi, indi də vardı, kəsri büdcə məsələsidir. Yəni, dövlətin dərəmədi xərcindən azdır və bu buna deyirlər büdcənin açığı ya kəsri büdcə. Və həmişə də dövlət bunu bankı mərkəzindən istiqraz eləyib, bankı mərkəzindən borc alıb, ora qərzə müntəşir eləyib ya əmvalın satıbdır və səy eləyib ki, bu kəsri büdcəni yerin doldura. Amma kəsri büdcə özü bir mənfi puan və mənfi item deyir. Əgər düz işlənsə, yəni bəzi ölkələrdə hətta dövlət təəmmüdən əmdi gəlir, kəsri büdcə yaradır. Və o da o zamandır ki, dövlət istəyir ki, o məmləkətin, o zirbənasının, o alt yapısının, iqtisadın o alt yapısı, cüriyə və tosiyanın əvvəl mərhələlərində dövlətlər səy edirlər ki, kəsri büdcə tərqi ilə iqtisadların zirbənasını cüriyələr. Bir unvanı misal, məsələn, dövlət görür Türkiyə, bir örnəyi Türkiyədir ki, Türkiyənin kəsri büdcəsinin iki dənə ümdə dəlili var. Biri bu ki, enerjisi yoxdur, məcburdur enerji ala ki, təqribən hər il 45 min milyard dolar, üzr istəyirəm, 45 milyard dolar enerjiyə xərclənir və bu bir məsələdir. İkinci məsələdə kəsri büdcəsi gətirir Türkiyənin. Budur ki, səy edir ki, kəsri büdcə yarada dövlət özü, yəni dərəmədi yoxdur, vəli xərclənir, büdcəsində pişbinlik elir ta o iqtisadının zirbənasını cürcəyə. Əz cümlə enerji sahəsindəki ərz elədim bu kəsri büdcəsinin böyük dəlilidir. Və bunu da bu vəziyyətlərdə də məcburdur gedə bankı mərkəzindən pul ala, bankı mərkəzindən də pul alanda bu təvərrümə müncər olur, inflasiyonu olur ki, o da millətin cibindən çıxır. Yəni, Beno-i dövlət məcbur elir milləti
ki, tərhay Tosənin xərcini də verərlər kəsri büdcə yaratmaqla. Amma İranda kəsri büdcə mütəəssifanə yaranır. Bu, dövlətin zəif saxtarısıdır, hükumətin zəif saxtarısıdır və umranı düşünməməliği üçün bu kəsri büdcə ələ gəlir. Dostlar, əgər zəhmət çəksələr, biz umranı dərsədə təhqiq həzinəhay umranı və carını görsəsələr, mən orada anlata bilərəm. Bəli, burada görürsünüz ki, İranın dövləti demək olar ki, həmişə, yəni bu son 24-25 ildə dərsədə təhqiq yəni nisbət əməlkərdə umrani ilə baxsa, siz yəni dövlətin iki həzinəsi var. Mən qabaqca bunu deyim, yadımdan çıxdı deyəm ki, dövlətin iki cür həzinəsi var. Biri cari həzinələrdir, məsələn, karmətlərin hüququ. Bir seri də həzinələr var ki, umranıdır. Məsələn, bir yerdə gedir, tərh umranı vurur, furudqah bir yerdə cürür, məsələn. Biz baxanda görürük ki, İranda həmişə o cari, yəni umranı olmayan xəşləri təhqiqü bu son 24 ildə 93 dərsədir. Yəni, əgər qərar olsaydı ki, hər il dövlət həzinələrinə 100 min tümən nəzərdə ala, onun 93 min tümənin təhqiq veribdi dövlət. Amma umranı bəhsinə gələndə baxırıq, görürük ki, 66 dərsədir. Yəni, 66%-ı umranı bəhsində təhqiq tapıbdır. Bu nə demək? Yəni, dövlət İran kəsri büdcə ki, icad eləyir. Umranı bəhslər üçün də Rusiya kimin, ya Türkiyə kimin, ya bəzi şərqi Avropalar kimin ki, istillər ixtisadların tosa verələr. O kəsri büdcə ki, icad olur. Umranı tərhlər üçün də sadəcə bunlar istillər ki, o dövlətin demək olar ki, cari və gündəm həzinələrin puşeş verələr və ona görə kəsri büdcə icad edirlər və bu kəsri büdcəni də məcburdur neçə yoldan təmin eləyə İranın dövləti və buradan da belli olub. Ya nəft satır ki, adın qoyublar sənəti milli ki, 29 İsfəndidə də həmişə cəşin tutarlar. Ya da dövlətin əmvalın satır, məsələn şirkətləri satır ya hər hansı bir əmvalı olsa onları satır ki, zaten de onlar millətə aiddir. Ya oraq qərzə satır və oraq qərzənin də 2 ildən sonra, 3 ildən sonra biləxərə bunun həm əslin, həm sudun gərək qeytərə və bu yığışır hər il bir-birinin üstünə və indi 100 min milyard dövlətin fəqət oraq qərzədə bu il gərək baz pərdaxt eləyə və o özü də büdcəyə çox fişar gətirir. Və ya da ki, bancı mərkəzidən pul deyə çap elə, mən xəşliyim, bancı mərkəzidən borc ala ki, bu da təvərrüm anlamına gəlir və o da ki, millətin cibindən çıxacaq. Ərz olsun, dediyim kimi, büdcə bir dənə fəqət dəramət məxaric bəhsi dəyir o məmləkətlərə ki, büdcədən düz tərifləri var və iqtisadi fikirləşirlər. Bunlar büdcəni bir unvanı bir əbzar tövsiyəyə görürlər və kəsri büdcə də ki, araya gəlir. Kəsri büdcələri də tövsiyə üçündür. Amma biz baxanda İranda görsətdik ki, büdcəyə umranı əksərən təhqiq tapır və bu büdcələrdə heç bir irtibatı o bərnamahay tövsiyə ki, verirlər eşiyə. Bərnamayı çağırırım, pəncəm, şişom. Bunlara heç quna irtibatı yoxdur və 1404-cü ilə də yaxlaşırıq və o çeşməndazi pisalədən də heç nə xəbər var, nə heç üstün vururlar, nə də söz Seda Simada zatda görmüşsünüz siz ki, çeşməndazi pisalədən ki, o qədər təbliğ olurdu, bir söz desinlər, yaddan çıxartdılar zatən. Amma bu büdcəyə umranda mən söhbət elədim. Bir dənə də məsələ var ki, bunlar nə tənha gəlib büdcəyə umranları muhəqqəq eləmirlər. Yəni, bu son 24 ilin təcrübəsi görsədir ki, fəqət 66
%66'sı muhakkak olur. Her il de bunu azaldılar. Mesela bu il Budze-i Umran'ımız %15 idi. Gelen il %11 olacak. Şimdi siz de hesaplayın, görün mesela gelen ilde %11'in de 60 derslerde de tahakkuk tapmasın ya 50 derslerde tahakkuk tapmasın ne mesele elde olar. Ama İran'ın demek olar ki Budze'den tarif oldu bir gördükçe Budze ne menedir ve nedir işleyir İran'da. Görükçe bu Budze'ler İran'da nedir bölünür? Yani bu da özü bir ehemmiyyətli bəhsidir. Bir əsli Budze'dir ki, görək Budze əslən nədir İranda şikil tapır və nədir baxırlar Budze'yə, əzləhazı Tosə və ikinci məsələdə ki, çox əhəmiyyətlidir. Görək nədir bölünür, hangi bəxşlərə bölünür və ustanlar arasında nədir bölünür bu məsələ. İranda usulən Budze'yə ki, baxırıq, üç qismət olur, yəni üç hədəf qoyurlar İranda, üç hədəf qoyurlar. Biri budur ki, ixtilas eləsinlər, yəni bir yerlər cürürlər, budcədə bir maddələr qoyurlar, bir bəndilər qoyurlar, bir yerlərə budcə verirlər ki, eləyə bilərlər, ixtilas eləyələr. Hələ mən o sazmanların içində budcə bölünəndən sonra ixtilas olur vizarəti behdaşda orada burada, onu demirəm, elə budcənin özündə deyirəm ki, yer qoyurlar ixtilasa, tozif verəcəm nədir. İkinci hədəf ki, hədəf quzarlıq olur Budze nevisi də, Tose ideolojiye Şiidir, Şii İslamidir. O da ki, öz böyük Budze aparır. Üçüncü mehvəri hədəfləri də Tose-i Fars Şərai İran Şəhidir. Yəni, bu üçü mən amarla deyəcəm indi bu üçündə nə qədr böyük rəqəmlər söz konusudur. İxtilas bəhsində biz baxırıq, görürük ki, neçə yolu var da. Biri şirkətay dövlətidir. Budcə, dövlətin budcəsi, yəni əzləhazı həzinə üç yerə bölürlər. Biri verirlər budcəyi umumi dövlətdir. Bir qisməti budcəyi şirkətay dövlətidir. Biri də ki, bir seri müəssisat intifadır ki, vabəstədir dövlətə ki, üç qismət olur demək. Amma biz baxanda görürük ki, budcəyi şirkət-hayı dövləti budcəyi umumi dövlətin iki katıdır. Və bu çox əhəmiyyətli bir məsələdir. Niyə əhəmiyyətlidir? Çünki şirkət-hayı dövlətinin budcəsi məclisdə bərrəsi olunmur. O, ona görə adam baxanda görür ki, bəli, nə qədr bu əhəmiyyətli bir bəhsidir ixtilas üçün. Yəni, çox bir məsələdir ki, gərək fikirləşək. Bir məsələ də ki, burada var və çox əhəmiyyətlidir. Mən rəqəmin burada istəyirəm tapam. Bu ərzi dövlətidir. Yəni, gələn ilin budcəsində qərar olub ki, 8 milyard dolar ərzi dövlətin nərxi 4200-lə nəzərdə alınar. 4200-lə 8 milyard dolar nəzərdə alınacaq ki, bunu nə cür edirlər? Gətirirlər, məsələn, bir seri adamlara ki, öz adamlarıdır, budcə verirlər. Birinə 5 milyon dolar, birinə 10 milyon dolar, hər kəsin borəşinə qalıb da. Budcəni verirlər, 4200-lə verirlər, tərəf də varidat eləmir, ya onun bir bəxşin varidat eləyir, bəqiyyəsini də aparır, bazarda satır və bunu əgər biz nərxi nimayi ilə də ki, hesablasaq 11500, bu aradakı fərqlə əgər istəsəydi verə, 58.400 milyard tümən dövlət eləyə bilərdi sərfəcuyu eləyə və bazar azad qiyməti ilə versəydi, yəni bu pulu üzr istəyirəm. Yəni bazarın nərxi ərzi ilə istəsəydi verə,
166 bin 400 milyard tümen. Yani çok büyük bir rəqəmdir. 166 bin 400 milyard tümen eləyə bilərdi ki, kəsri büdcəsini puşiş verə dövlət. Amma bu işi görmədi. Niyə? Çün bilə xələ gəyək büdcədə dediğim kimi bir yerlər qoyalar ki, oradan bir şey yiyə bilələr. Amma gedəndə bəhsi dedim, bir bəhsi ixtilas var, bir bəhsi tosiyyə ideolojiyə şii var, bir bəhsi də İran şəhri məsələsidir. Amma gedək görək təbliğat İslami, yəni bu bəhsi şii əcərruğu necədir? Biz baxanda görürük ki, fəqət ustanlar da, yəni o pullar ki, fəqət veriblər ustanlara, təbliğat-ı İslami, hünərhay-ı İslami, idari təbliğat-ı İslami bu tip yerlərə hələ fəqət ustanları deyir. Amma o tərhay milli ilə işim yoxdur. Birdən rahiyan-ı nurdur, nəminəm feyziyələrin, hozi-i elmiyələrin puludur, namaz zümələrin puludur. Heç bunlarla nəsələn işim yoxdur. Ya vizarətxanaların hər birisində bir buddə ayrılır bu məsələyə. Bunlarla heç işim yoxdur. Fəqət ustanlara ki, təbliğat-ı İslamiyyə, hünərhay-ı İslamiyyə buddə ayırıblar, yaxlaşıq demək olar ki, 10 min milyard riyaldır, yəni 1000 milyard tümən. Amma baxanda biz başqa amarlara görürük ki, tosiyyə və nosaziyyə mədarisin 3,5 katıdır. Buddə təbliğat-ı İslami nosazi mədarisin 3,5 katıdır. İndi siz geçsəz məsələn ilə Cüneyi Azərbaycanın hər yerinə geçsəz, Ərdəbilə, Təbrizə, Zəncana hər yerə geçsəz, görürsünüz ki, mədrəsələrdə, bexüsus kətlərdə keyfiyyət yoxdur mədrəsələrdə, kilaslarda ya hətta çox yerlərdə əslən mədrəsə yoxdur. Amma gəlirlər birdən təbliğat-ı İslamı Hüseyin Osazi mədarisinin 3 kat yarımıdır. Kanuni pərvərişi fikriye kudakanın 9 katıdır. Budur. Yəni, baxanda görürük ki, belə bir məsələ var. Ya buddə-i bunyad-ı şəhid mühit-i zistimizin, yəni kolli İranın mühit-i zistinin 35 bərabəri buddəsidir. Ya təbliğat-ı İslamı ki dediyim, mühit-i zistin, kollu mühit-i zistin 1,5 katıdır. Təbliğat-ı İslamı. Yəni, mənə, yəni təbliğat-ı İslamiyə mühit-i zistdən daha əhəmiyyət verib də bu anlamda gəlir. Əlbəttə, bir dəmdə düzəlib amar var idi ki, zindanın büdcələri də baxırdım, birdən 2500 milyard tümən, 2500 milyard tümən büdcə ayrılıbdır. Yəni, təqribən demək olar ki, 250 bərabəri pərvərəş fikri kudəkanın büdcəsidir. Yəni, bu bir dənə nizamın, bir dənə rejimin, bir dənə hakimiyyətin düşüncəsini görsədir. Ki, hazırdır, məsələn, 250 bərabər, 300 bərabər zindanlara pul xəşliyə mənə cəlib idi bu ərqamlara vaxtı baxanda gördük ki bu hakimiyyətin, bu rejimin düşüncəsi müşəxəs olur zaten. Bir seri xob, indi icazə versəz gedək, baxaq bu İran şəhri və Fars gərayının büdcəsinə görək ki nə qəd veribdi dostlar, zəhmət çəksələr. Baxın, bu büdcələr ki layihədən mən baxdım, yığdım, tərvici fərhəng və təmədun İrani dər xaric, heç İranda da ha İranın eşiğinde. Gösterişi kursiha-i zabani farsi. Amuzeşi zabani farsi.
آموزش فارسی به خارج دانشجویان خارجی، تقویت و پاسداری از زبان فارسی، پژوهش جامع زبان فارسی، ترویج فارسی، بنیاد ایران شناسی، نمنه نمنه، کلن 2753 میلیارد ریال یا دماغ اولار 275 میلیارد تومن فقط ایرانن اشیده پول خشلیبلر چه فارسını ترویج بیرلر. Yoxcu, bu rəqəmi zehninizdə saxlayın. İndi gəlin, baxaq, Güney Azərbaycanda görək rəqəmlər. Bunu fəqat Güney Azərbaycandakı bəzi o kritik və həssas nöqtələrdə qarşılaşdıraq, görək nə cür olur. Baxıram mən birdən, görürəm ki, budcəyi ki, fəqat tərvici zəbanı farsiyə veriblər, xaricdə, İranda da yox, xaricdə. Bu, Ərdəbilin budcəyi mühitizistinin 20 katıdır. Yəni, Ərdəbilin 20 katı, Zəncanın 23 katı və s. Hala bir-bir oxusam uzun çəkər. O birisi, ustanlar da elə bundan vəziyyəti, məsələn, Həmədanın bundan da vəziyyəti pisdir, Qəzvinin də pisdir. Ya budcəyi birdən baxanda parkayı elm və fənnavəriyi birdən Ərdəbilə baxanda genə elə bu zəbanı farsiyə xəşlədiyi pul 20 katı 20 katıdır. Yəni parkayı elm və fənnavəriyi Ərdəbilə ki budcə veriblər onun 20 bərabərini 20 katın veriblər ki farsi dili xaricdə təqviyyət olsun. İndi bu farsi dili xaricdə təqviyyət olubdu bu 40 bir ildə və ondan da öncə şah zamanı nə mənə əldə eləmişuq, mən baş tapmıram. Yəni, görürsən, birdən elə əcib qərib budcələr ayrılırlar, əcib qərib işlərə, birdən iş, budcə verirlər şahnamə pəjuhiş, mən bilmirəm ya nə mənə, bir dənə kitabdır, bunun nə mənəsini pəjuhiş eləyəcək, bunun içində nə qədər rəmz raz vardı ki, bunu oturublar, 70-80 ildir pəjuhiş elirlər, qutulmur. Yəni, nə oldu ki, bu qutuların bir şeydir? Yəni, bir nəfər küçüb gedir işə, məsələn, tərəf döhtürdü, mərzləri mayn elir, taçlıdır, işi müşəxəsdir, karcərdir, işi müşəxəsdir. Bu şahnama pəjuh süb gedir, məsələn, işinin üstünə, bu 8 saati gündə nə iş görür? Bəli, mütəəssifana, budcədir də verirlər. Birdən, baxanda mənabə təbiiyə mən baxıram, adam əsabları xərab olur. Oradan da elə təqribən bu cür də zəbanı farsının birdən baxanda Ərdəbilin 10 bərabər idari kol mənabə təbiisinin budcəsini veriblər göstərişi zəbanı farsi dər xaricə keçvər. Bəs baxanda görürük ki, bu məsələlər mütəəssifanə davam edir. Amma mən bir dənə şirkətay dövlətdən ki, dediyim, bunlar bərrəsi olmur. Bir dənə parantezin içində bir əhəmiyyətli bir məsələ var, onu da mən deyim ki, alan şirkəti nəfti İran bilirsiniz ki, tepki qanun gərək 14.5% furuşu nəft, yəni nəftin pulun 14.5% gedər şirkəti nəftə, şirkəti dövləti hesablanır və məclisin də heç quna nizarəti budcə bəhsində şirkəti nəftə yoxdur. Və İran da məcburdur, yəni 2 milyon 300 min boşcə nəft deyib satacağım bu il və bu pulların gərək %15-i gedə o şirkətə və o şirkətdə də məlum də pullar hara gedəcək. Məclis də üstündə nizarət eləyənməz və bir məsələ ki, nəftdə də çox əhəmiyyətli bir bəhsdir. İran OPEC-də OPEC-də demək olar ki, səhmi ki təyin eləyiblər. İran hər gün 4 milyon 750 min boşa səhmidir ki, bunu tolid eləyə, beşərdir ki, tolid eləyə. Yəni, tolid eləməsə səhmi düşür aşağı, vəli İran indi bu təhrimlərə görə əgər
istəsə bu məsələni tolu deliyə, yəni 4.750.000 boş yəni gündə tolu deliyə həm həzinə istixracı var, həm bunları depo eləmək, saxlamaq həzinəsi var və bunu eləyəmir və bu da büdcəsinə çox ağır fişar gətirir İranın və bunu da parantez içində istədim demiş olam. Amma ərz olsun ki, bəzi ustanların arasında fərqlərə geçək. Mən səy edirəm xülasə deyəm ki, çox vaxt alınmasın. Ustanı büdcələrin ikisini bərrəsi eləmişəm. Biri Zəncanla, biri də Azərbaycanın şərqini. Zəncanı görək, yəni nisbəti dəramət və etibarat ki, ustanlara təhəqquq veriblər büdcədə. Biz baxanda mən nümunə üçün bunları qoymuşam. Yəni, çoxdur. Detaylını istəsəydim girəm, çox uzun olardı. Ona görə Zəncanla Azərbaycanın şərqini qoydum. Bəzi ustanlarla bir araya gətmişəm. Baxın, Zəncan Çahalmahalı Bəxtiyariyə nisbət 3.64 katı, bu katıdır. Yəni, bərabəri. Dəramədi var idi dövlətin büdcəsində. Yəni, əgər Çahalmahalı Bəxtiyarı bir tümən dəramət vermiş olsa büdcəyə, Zəncan 3 tümən yarım, məsələn 4 tümənə yaxın büdcəyə dəramət qazandırıbdır. Amma həzinəsi təqribən görürsünüz 99, yəni Çahalmahalı Bəxtiyardan da bir şey az büdcə alıbdır. Yaxşı. Kokilü boy rəhmət 5 bərabər demək olar. Çar, nəvədu həft 5 demək olar da. 5 bərabər Kokilü boy rəhmət dəramət qazandırıbdı dövlətə büdcədə. Vəli onun demək olar ki, heç bərabərində də həzinəsin dövlət orada eləmir. Yəni Kokilö Boy Rəhmədin 5 katı dəramət qazandırıb, Kokilö'yi Boy Rəhmətdən az dövlət orada həzin eləyib. Cilan da elə öcür. İlamın 8 katı, 8 katından çox dəramət kəsb eləyibdi. Dəramət veribdi Zəncan, qazandırıbdı dövlətin büdcəsində. Vəli elə İlam qədər büdcə alıbdı. Bu, ayrı seçicilikdən, Təbrizdən başqa bir şey deyir. Azərbaycanın şərqini də dostlar məhəbbət eləsinlər, görsəsinlər. Azərbaycanın şərqdə də elə öcür. Məsələn, Kirmanşahın 4 bərabəri büdcə qazandırıb, bəramət kəsb elətdiribdi dövlətin büdcəsində. Fəqət 1.5 bərabər Kirmanşahdan büdcə alıbdı. Yaxşı, Kürdistanın təqribən 6 bərabəri dəramət qazandırır, fəqət 2 bərabəri Kürdistan büdcə alıbdı. Və Xurasan-ı Rəzəvidin 9 bərabəri büdcə qazandırıb, Ustan Azərbaycanı şərqi 3 bərabəri büdcə həzin olunubdu burada. Və belədir də, yəni Simnan da elə öcür. Bu nə mənə görsədir? Yəni görsədir ki, Güney Azərbaycanın ustanları öz qazandırdığı dəramətlər qədər həzinə olunmayıb ustanda. Yəni nə qədər ki demək olar dəramət kəsb eləyibdi. Burada gəldi Azərbaycanın şərqi. Müşəxxəsdir. Məsələn, Xurasan-ı Rəzəvinin 9 bərabəri dəramət qazandırıb, bəli, 3 bərabəri büdcə alıb. Bu demək olar ki, dəramət həzinəyi ustanıdır. Yəni, bir seri də tərhay milli var, o ayrı. Bu, ustan məsələsidir. Yəni, o dəramətlər ki, ustandan qazanılıb. Məsələn, ustanın qomroçundan, pezeşki qanunusundan və s. Və həzinələri görsədir. Yaxcı. Hələ buna da dövlət... Elə burada da dayanmayıb, yəni bu təbizləri burada mütəvəqqif eləməyibdir və bəzi tərhlər var ki, tərhay millidir, ustanı bəhsidir və onlarda da yenə ayrı seçiliklər var, təbizlər var.
Hətta bəzi tərhlər ki, ustanı tərhdir, bunları aparıblar, tərhi millinin qalibinde qoyublar və bərəks. Və bu arada oradan ki, əllərindən gəlirdi, təbiz qayıl olublar. Mən bir unvanı nimunə, 2-3 dənə nimunə deyim, sonra sözümü bitirim. Məsələn, mənabe təbii bəhsində birdən ustanı Fars Azərbaycanı şərqi ilə Ərdəbilin məcmu büdcəsindən çox büdcə alıbdır. Ya demək olar bir dənə tək Mazəndəran ustanı, tək Mazəndəran ustanı bütün Azərbaycanı şərqi, Azərbaycanı qərbi, Ərdəbil və Zəncan qədər büdcə alıbdır. Mənabe təbiilərinə. Və ya Kirman, Ərdəbil ilə Zəncan Kirman qədər büdcə alıblar. Mənabe təbiidə. Ona görə heç zadı yoxdur. Birdən təəccüb yeri yoxdur ki, birdən Qaradağın meşələri yana helikopter yoxdur, söndürən yoxdur. Ya o afət ki düşdü dedilər, pərvanit dom qəhvi belə bir adı vardı. Ondan heç mübarizə eləmirlər. Çünki büdcəsi yoxdur ki, birdən məsələn mühitizistə bir Ərdəbilin mühitizistinin kollu büdcəsi 15 milyard tümendir. 15 milyard 600 milyon tümendir. Bu bir dənə ustanın mühitizistinə, yəni hesat, yəni sifr. 15 milyon 600 min 15 milyard 600 milyon tümən, yəni əmələn demək olar ki, heç bir büdcə deyil. Ya Təbrizdə Azərbaycan şərqi 21 milyard mən büdcə alıbdır. Belə. Amma bir bəhsi də ki var, çox önəmli bəhsidir büdcədə. Tövsiyyə texnoloji, tövsiyyə elm fənnavəridir da. O da mühitizist qədər həddəqəl əhəmiyyəti var. Buna da baxanda tək İsfahan Azərbaycan şərqi, qərbi, Ərdəbil, Zəncan və Həmədan zən büdcə alıbdır. Yəni, büdcə, parkay, elm və fənnavəri. Burada mən bilmirəm bizim nümayəndələrimiz ya imam cümələrimiz və hər kəs ki məsuldur o standartlar nə iş görürlər. Heç sual vermir ki, niyə gərək? Məsələn, tək İsfahan 5 dənə Güney Azərbaycanda ustanı cəm budcalı. Fəqət İsfahan da deyil. Məsələn, Yəzdə baxanda 19 bəldə Yəzd Zəncan Azərbaycanı qərbi bu ikisinin cəmindən çox budcalıbdır. Ya Kirman özü, Kirman Ərdəbildir, Təbrizdir, Urumiyyət, bunlar qədər elə budcə alıbdır. Yəni, hər bir dənə onların ustanın baxanda bir iki ustan də. Görürsən ki, Güney Azərbaycanın 3 dənə ustanı cən budcə alıbdır. Və heç kim də sual vermir ki, niyə? Hələ işim yoxdur ki, bu budcalar ki, mühitizistə ayrılır, pərvərişi fikri qudəkana ayrılır. Budcalarda əslən heç tənasuhu tosiyə ilə yoxdur. Yəni, bu budcə ilə, bu mehvəriyyətlə, bu baxışla tosiyə vermək olmaz. Dediyim kimi, birdən zindanların budcəsi 2500 milyard tümən zindana budcə verirlər. Bu tərəfdən, məsələn, pərvərəş fikri Kudakan baxanda görürsən ki, eşi adam utanır rəqəmin deyə. 100 milyard tümən, 100 milyard tümən pərvərəş fikriyə budcə veriblər, 100 milyard tümən 2500 milyard tümən zindana budcə verirlər və bu göstərir ki, bizim İranda olan rejim fikri nə mənədir və hansı tərəfə yönlənir və gələcəyi da indidən məlumdur. Çox təşəkkür edirəm bizi izlədiyiniz üçün. Çalışacağıq ki, gələn proqramlarda da büdcədən və başqa iqtisadi konulardan sizlə danışaq. Bu proqramda çalışdıq ki,
İranın gələn ilə bu cəsici layihə unvanında məclisə gelibdi. Bir cüzü gözdən getirmiş olaq, görək ki, bunda Güney Azərbaycana qarşı təbizlər nə həddədir? Doğrudur ki, o bəndlər çoxdur, maddələr çoxdur və təbizlərin bu sadəcə deyərlər ki, bir quşəsidir ki, biz burada ünvan elədik və bu niyaz məndir bu məsələdir ki, biz daha da çox bu məsələlərə detaylı şəkildə baxaq, vəli xo, biraz demək olar ki, uzuna çəkər istəsaq, tək-tək gətirək o yerlər ki, təbiz olubdur, büdcədə təbiz təbizamizdir, onları tək-tək istəsaq incəliyək, çox uzuna çəkər və biz çalışdıq ki, sadəcə bir örnək verək, bir misal vurmuş olaq. Çox sağ olun, bizi izlədiyiniz üçün hər yerdəsiniz, şad olasınız, şad yaşayasınız.